Əziz və hörmətli tələbə və müəllimlər. Azərbaycan xalq musiqisinin əsasları fənni üzrə növbəti video mühazirəni sizlərə təqdim edirəm. Bugünkü mühazirəmizin mövzusu Azərbaycan musiqisinin məqam sistemi haqqındadır. Bildiyimiz kimi, müasir Azərbaycan məqam sisteminin əsası dahi bəstəkar musiqişinas alim Üzeyir Hacıbəyli tərəfindən qoyulmuşdur. O, öz elmi əsəri olan Azərbaycan xalq musiqisinin əsasları ilə nəinki Azərbaycanda, eləcə də bir çox şərq ölkələri üçün elə bir məqam sistemi yaratmışdı ki, bu sistem ilə şərqin ənənəvi musiqisi ilə qərb musiqi formaları arasında bir körpü əmələ gəlmişdi. Üzeyir Hacıbəyli müasir Azərbaycan məqam sistemini yaradarkən, özündən əvvəl yaşayıb yaradan Azərbaycanın bir çox musiqişinas alimlərindən, məsələn, Səfiyyəddin Əbdülmümin İbn Yusif Əl-Urməvi 13-cü əsrdə, Əbdülqadir İbn Qeyb Əl-Hafiz Əl-Marağayi 14-cü əsrdə və Mir Möhsün Hacı Seyid Əhməd oğlu Nəvvab 19-cu əsr. Nəvvabın əsərlərindən bəhrələnmişdir. Bu alimlərin hər biri musiqi və məqam nəzəriyyəsi sahəsində samballı əsərlər yazmışlar. Üzeyir Hacıbəylinin məqam nəzəriyyəsi haqqında əlimizdə daha geniş məlumat olduğu və bu nəzəriyyənin müasir dövrü əhatə etdiyi və tədris etdiyimiz fənnin əsas müddalarını təşkil etdiyi üçün bu məqam sisteminin əsas xüsusiyyətlərini və Üzeyir Hacıbəylinin məqam nəzəriyyəsinin layiqli davamçısı və tələbəsi olan Məmməd Salih İsmailovun bu sahədə etdiyi islahatları nəzərdən keçirir. Üzeyir Hacıbəylinin Azərbaycan xalq musiqisinin əsasları adlı elmi əsərində göstərildiyi kimi, Azərbaycan musiqisinin məqam sistemini 7 əsas və 3 əlavə məqam təşkil edir. Rast, Şur, Seyga, Şüştər, Çahargə, Bayat-ı Şiraz və Humayun Azərbaycan xalq musiqisinin əsasını təşkil edən əsas məqamlardır. 3 əlavə məqamlar isə 2-ci növ Çahargə, Şahnaz və Sarənc məqamlarıdır. Bu məqamlar 5 növ tetrahordların 4 üsul ilə birləşməsindən əmələ gəlir. Üzeyir Hacıbəylinin məqam nəzəriyyəsində hər bir məqamın xüsusiyyətləri barədə ayrıca məlumat verilir. Məqamın hər bir pərdəsinin funksiyaları müəyyən edilir. Bundan başqa Azərbaycan musiqisinin ritmi xüsusiyyətləri, mümkün olan xromatik hərəkətlər, melodik bəzəklər haqqında məlumatlar da bu əsərdə öz əksini tapır. Xalq musiqi ruhunda əsər yazmaq istəyən bəstəkarlara kömək məqsədi ilə Üzeyir Hacıbəyli öz əsərində Azərbaycan məqamları əsasında musiqi bəstələnmə qaydaları haqqında məlumat verir və buna nümunələr göstərir. Azərbaycan musiqisində bütün məqamlar eyni adlı muğamların əsasında qurulduqları üçün onların adını daşıyır. Məsələn, rast muğamının əsasında qurulan məqam rast məqamı, çahargah muğamının əsasında qurulan məqam çahargah məqamı, bayət-şiraz muğamının əsasında qurulan məqam isə bayət-şiraz məqamı və s. adlanır. Xalq musiqimizdə adı çəkilən muğamlardan başqa digər muğamlarda bu məqamlara əsaslanırlar. Məsələn, mahur hindi, orta mahur, bayət-i qaca, rəhab, bayət-i kür, xarid seyga, mürizəsin seyga və s. Muğamlar geniş yayılmış muğamlardan. Üzeyir Hacıbəyli Azərbaycan məqam sistemi ilə bağlı əsərini 1945-ci ildə tamamlamışdı və cəmi 3 il sonra dünyasını dəyişmişdi. Əlbəttə, hər bir nəzəriyyə yarandıqdan sonra təkmilləşdirilməlidir. Daha Üzeyirin tələbəsi Məmməd Salih İsmailov öz müəlliminin məqam nəzəriyyəsini əsas tutaraq sonradan onu daha da inkişaf etdirmişdir. O, Azərbaycan xalq musiqisinin məqam və muğam nəzəriyyəsinə dair elmi metodiki o çəklər kitabında bəzi problemli məsələlərə toxunmuşdur. Bu elmi o çəklərdə professor Azərbaycan məqamlarının istinad pərdələri, Humayun məqamı,
Azərbaycan məqamlarının major minor sistemi ilə əlaqəsi və Azərbaycan məqam sisteminə yeni baxış kimi əks edilmiş oktava həcmində olan məqamlar haqqında məlumat vermişdi. Hacı Bəyli məqam nəzəriyyəsini davam etdirərək Professor Məmməd Salih İsmailov əsas məqamlar sırasına Zabıl adlı məqamı da əlavə edir ki, bu məqamın səs sırası da Şüştər məqamı ilə oxşardır. Bundan başqa Professor Məmməd Salih İsmailov milli musiqişünaslığa muğam ailələri terminin gətirmişdi. Bir ailəyə daxil olan muğamlar müxtəlif adlar daşımasına baxmayaraq eyni məqam əsasında qurulmuşlar. Məhz bu xüsusiyyətinə görə onlar bir ailədə qruplaşmışdır. Ona görə də rast məqamı yalnız rast muğamının deyil, rast ailəsinə daxil olan digər muğamların mahur hindi, orta mahur, bayati qacar, dügah, bayati türk, qatar və s. muğamlarında əsasını təşkil edir. Bu qayda ilə şur məqamı yalnız şur muğamının deyil, həmçin bayati kürt, nəva, rahab kimi muğamların və seygah məqamı da seygah muğamından başqa digər seygah muğamlarının Zabul, Mirzə Hüseyn seygahı, Xarid seygah, Haşım seygah və s. əsasını təşkil edir. Bəzən istər mətbuatda, istər də musiqi ictimaiyyəti arasında məqam ilə muğam anlayışları düzgün izah olunmur. Və hətta bəzi ədəbiyyatlarda və internet resurslarda iddia edilir ki, Azərbaycan xalq musiqisində 7 əsas muğam var. Bu çox səhv bir fikirdir. Çünki əsrlər boyu səslənən və inkişaf edin bizim dövrə qədər gəlib çatan Mahur Hindi, Bayati Qacar, Rəhab, Zabıl kimi muğamlar həm həcminə görə, həm də şöbələrin zəngiliyinə görə digər muğamlardan heç də fərqlənmirlər. Ona görə də əsrlərin süzgəcindən keçən muğamlarımızı əsas və qeyri-əsas növlərə bölmək düzgün olmazdır. Qeyd olunan məqamlardan başqa Üzeyir Hacıbəyli Azərbaycan xalq musiqinin əsasları elmi əsərində Nəva məqamının adını çəkir. Alim orta yarım tonlu əlavə tetrahordun üçüncü üsulla birləşməsindən əmələ gələn məqamı Nəva adlandırsa da, sonra bu məqam haqqında heç bir məlumat vermir. Daha sonralar Professor Cəmilə Həsanova Üzeyir Hacıbəylinin yaradıcılığında Milli Musiqinin Nəzəri Əsasları adlı monografiyasında Nəva məqamı haqqında məlumat vermiş və onun quruluşunun bütün xüsusiyyətlərini əsas məqamlara uyğun gəldiyini qeyd etmişdir. Professor Nəvanın əsas məqamlar sırasına aid edilməməyin səbəbi isə belə izah edir. Fikrimizcə, həmin dövrdə artıq Nəva muğamı musiqi təcrübəsində çox istifadə olunmurdu. Ona görə də Üzeyir Hacıbəyli Nəva məqamını diqqətdən kənarda buraxmışdır. Digər tərəfdən Nəva məqamının struktur quruluşunun öyrənilməsi göstərir ki, onun səs qatarı ilə şur məqamı arasında müəyyən yaxınlıq vardır. Belə ki, hər iki məqamın qurulmasında bir ton, yarım ton, bir ton quruluşlu tetrahorddan istifadə olunur. Yalnız birləşmə üsulları müxtəlifdir. Görünür, Üzeyir Hacıbəyli şur məqamının musiqi təcrübəsində daha geniş istifadə olunduğunu nəzərə alaraq, əsas məqamlar sırasında şur məqamını saxlamış, oxşar quruluşlu nəva məqamını isə daxil etməmişdir. Ümumiyyətlə, nəva muğamı isə öz quruluşuna və melodik hərəkətlərə görə şur muğamı ilə çox yaxın olduğu üçün onu yeni bir məqam ilə adlandırılmasına ehtiyac duyulur. Azərbaycan musiqisində mövcud olan bütün muğamlar qəbul olunmuş 7 əsas məqamdan birini əsaslanırlar. Lakin bu əsaslanmalarda bəzən özünü tam doğrultsa da, bəzən isə müəyyən düzəlişlər tələb edir. Məsələn, rast ailəsində zəmin xara, şur ailəsində bayatı kürt, seygi ailəsində zabun muğamları uyğun olaraq rast, şur və seygi məqamlarına heç də tam uyğun gəlmirlər. Burada ya alterasiyalardan istifadə olunmalıdır, ya da pərdələrin daşlığı vəzifələrdə dəyişiklik olmalıdır. Bəzi muğam şöbələri isə bu 7 əsas məqamdan heç birinə aid etmək mümkün olmur. Musiqişünas alim Ramiz Zöhrabov şöbələrin məqam əsasını təyin edərək onları aralıq məqamı adlandırmışdır. Azərbaycan məqamlarını əmələ gətirən tetrahordlar və onların birləşmə üsullarını gələn mühazirələrimizdə
diqqətinizə çatdırarıq. İndi isə hələlik sağlıqla qalın, gələn video görüşlərimizə qədər.